Ermənistan və Azərbaycan bir-birinə qarşı ərazi itdialarının olmamasına dair qarşılıqlı təminat tələb edir. Apatasa istinadən xəbər verir ki, bunu Ermənistanın baş naziri Nikol Paşinyan Hakim Vətəndaş Müqaviləsi partiyasının fəalları ilə görüşündə deyib. Biz Azərbaycandan, Azərbaycan isə bizdən əlavə qarşılıqlı təminat istəyir ki, bir-birimizə qarşı hər hansı gizli ərazi ehtiyacı olmasın. Bu işləy prosesdir və belə hesab edilməlidir. O qeyd edib